Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının və Avtobazar Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri, mən Sehran sizləri Bərdə Maşın Bazarından salamlayıram. Bəri, bu günlərin Bərdə Maşın Bazarına gəlmişik. Hava çox soyuqdur, qarlıdır, sulu qar yağır və gəlmişik Bərdə Maşın Bazarına. Həm ziyarət, həm ticarət, qazı qardaşımızın maşınını gətirmişik satmağa. Həmçinin də ki, dedim gəlmişkən bir neçə maşınların qiyməti haqqında sizlər üçün maraqlanım. Ön tərəfdən çəkiş eləyəcəm sizlər üçün. Düzdür, elə də çox maşın olmasa da, amma çəkiş üçün maşınlarımız var. Çəkib göstərəcəm. Elə gördüyünüz kimi girişdə burada maşınlarımız var. Opel, 07, Niva, Kia Sportage, Kia Optima, Toyota, Chevrolet, Niva və bir dənə də Land Cruiser girdi bazara. Çoxdur maşınlarımız, yetərincə maşınlarımız var. Belə çoxdur deyəndə, yəni çəkiliş üçün var. İnşallah ki yaxınlaşacağıq maşın sahiblərinə, görək nə deyəcəklər, icazə verəcəklərmi, verməyəcəklərmi. İnşallah ki icazə verən maşın sahiblərinin maşınlarını çəkib göstərəcəm. Sizlərdən də xahişim nədir? Bu videonu bəyənmək, kanala abunə olmaq, kanalın linkini, həmçinin videonun linkini maksimum dostlarınızla paylaşmaq ki bu da mənə yeni abunə, yeni baxışsa, yeni bəyənmə deməkdir. Bismillah, bismillah eləyib işimizə başlayacaq inşallah ki Allah hamımızın işinə avand eləsin. Hava çox soyuqdur. Belə, ya Allah, bismillah. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Bərdə Maşın Bazarında Nissan Note markalı avtomobilin çəkişini edib. Amma çəkiş etməmişindən qabaq maşın sahibindən əvvəl qısaca bir məlumat alacaq, daha sonra çəkişi tam edəcəm. Salam eləyəm qardaş. Uzun görsəm məndə problem yoxdur. Mən göstərməyim. Çünki xatırladım ki, maşın sahibimiz deyəsən hərbidir. Qazısız, bəli, qazı qardaşımızdır. Formaya görə biraz deyilərim, eybi yox. Hə, qardaş, məlumat verək bu not haqqında. Deməli, 1-2 mühərrikdir. 100 kilometrə 4,5-dədir. Sərfiyyatlı maşındır, rahat maşındır, ekonomik maşındır. İli neçədir? İli 2012-ci. 12-di. Avtomatdır. Bəli, avtomatdır. Kondisioner var. Bəli, kondisioner. İşlək vəziyyətdədir. Hər bir şey, yəni funksiyalarımız bildim. İşləyir. Problemi, belə ciddi problem nəzərə çək, indi burada power ötnik yoxdur, nə bilinir. Hə, bu tərəfindən yəni çox maşinəri bəlkə daralmayıb, bu istiqamətindən maşinə öz dəyib. Yüngül bildim, dəyişilib, yüngül dəyişilib. Dəyişilib, amma düzəltilmişəm. Yəni düzəlib də belə, dəyişilib deyəndə vurulub düzəlib. Düzəlib. Hə, qiyməti nə demisiniz? Elə 12 demişəm, yəni real alıcı olsa indirim deyirəm. İndirim də olmayacaq. Telefon nömrəsi qeyd eləyək qardaş. 050-311-3840. 050-311-3840. Adınız? İlham. İlham qardaş, xatırladaq, İlham qardaşımız qazidir. Qardaş, harada baxmaq olar maşına? Hansı rayonda? Hər əsasələ, yəni problem yoxdur. Əsasən hansı rayonda məsələn? Ağdam, Bərdə ərazisində. Bəli, Şəki ərazisində. Yəni belə real alıcı ilə ürək istənilən bölgədə də baxmaq mümkündür. Barter maraqlıdır qardaş, hansısa maşına? Yoxsa naqsat? Başa düşdüm. Bəli, əzlə, qazi qardaşımızdan məlumat aldıq maşın haqqında. İndi çəkim göstərim. Çəkəcəm, hamısını çəkəcəm, çəkim göstərim. Maşınımızın kosmetik şeyə ehtiyacı yoxdur. Burada maşınımızın yüngül işləri var, yəni yüngül yükləri var. Çəkim göstərim. Deməli, belə, ehtiyat təkər yerində eybi yox. Yəni, qısaca göstərdim, ona da problem yoxdur. Belə və salona baxaq, parça salondur. Oturacaqlarda yüngül çəkəcəm, çəkəcəm qardaş, səbəb olar. Belə indi keçək sürücü tərəfdən, çəkim göstərim maşının salonunu. Gördüyünüz kimi burada hər dörd şüşənin avtomatik qalxıb enməsi, qapıların avtomatik kilitlənməsi və ya Allah, avtomat sürətlər qutusu. Deməli, 164.271 km
kilometraj göstərdi orada, yürüyüş göstərdi belə deyək və bir dənə qazı qardaşımızdan xahiş eləyək mühərrik yerini qaldırsın. İnşallah ki biz də mühərrik yerini çəkib göstərək. Belə mühərrik yerdəki belə vəziyyət edib, qazı qardaşımız qeyd elədi, 1-2 motordur, 100-ə 5 litr dedim, 4.5, 5 litr. Belə 5 litr götürək, 5 litr, 100-ə 5 litr benzin sərfiyyatı, benzin deyək, benzin sərfiyyatı var. Belə, bağlayaq zəhmət olmasa, maşınımız belə vəziyyətdədir. İstəyən şəxslər qazı qardaşımızın əlaqə nömrəsi ilə zəng vuraraq maraqlana bilərlər bu maşın haqqında. Hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Bərdə Maşın Bazarında ağ rəngdə Vaz 2107 markalı avtomobilin çəkişini edəcəm, amma maşın sahibindən ilk öncə məlumat alandan sonra. Salam əleyküm qardaş. Allah bazarını yetirsin, altısını yetirsin. Məlumat alaq zəhmət olmasa. Məlumat odur ki, belə ki, ili 2009-dur. Aha, 2009. Maşın klasiklanır. Aha. Yəni, detal qədər, bu yol dəyişilir. Aha. Qədər panelini dəyişilir. Yəni, kasmet 5-5 ilin maşını. Aha. Yəni, ilə maşını dağılır. Belə deyək, yığılıb da. Bəli, yığılıb. Motor süper vəziyyətdədir. Aha. Motoruna tövbətdir. Karofkasında. Karofkadır, bifirdir. Səsi falan. Süper. Aha. Süper vəziyyətindədir. Rusya təzili satır olur. Qiyməti neçəyədir? Qiyməti də 6-ya dürür razılaşma. Razılaşma olacaq. Olacaq. Aha, telefon nömrəsi qeyd eləyək. Telefon nömrəndə 51-357-68-60. Adınız? Azər. Azər qardaş, harada baxmaq olar? İmişlidə. İmişli rayonuna salam olsun burdan. Barter maraqlı yoxsa təcili pul lazım olduğu üçün, pula ehtiyac olduğu, pula ehtiyac olduğu üçün satılır. Bəli, Azər qardaşımız qeyd elədi maşın haqqında məlumatı. İndi çəkim göstərim. Maşınımız qeyd olundu ki, yəni panel dəyişilib, krilolar dəyişilib, maşın ümumi rəngə yəni daxil olub. Belə, salona baxırıq, qapı üzlükləri yığılıb, salon, oturacaqlarda cızıq sökük falan nəzərə çarpmadı. Bura baxı, arxa üç yerini aça bilərik zəhmət olmasa. Xatırlayaq, maşınımız pul sistemidir. Aha. Salondakı gördüyünüz kimi burada da qapı üzlükləri yığılıb və biz mühərrik yerini çəkək, qardaşımız arxa üç yerini qaldırsın. İnjektor motordur, gördüyünüz kimi akkumulyatoru yenidir. Motorxana təmizdir, elə də çiçili deyil. Belə, indi bir dənə arxa üç yerində baxaq, görək arxa üç yerində vəziyyət nədir. Arxa üç yerində də vəziyyət belə, gördüyünüz kimi belə vəziyyətdədir. Belə, maşınımız gördüyünüz vəziyyətdədir. Maraqlı gələrsə bu 07-dir sizə. Azər qardaşımızın qeyd elədiyi əlaqə nömrəsi ilə zəng vuraraq bu 07 haqqında daha ətraflı və geniş məlumat ala bilər. Əziz YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Bərdə Maşın Bazarında yaxşı vəziyyətdə Vaz 2106 markalı avtomobilin çəkişini edəcəm, amma maşın sahibindən məlumat alandan sonra. Salam əleyküm qardaş. Allah bazarını yetirsin. Məlumat alaq 06 haqqında zəhmət. Bilək 86-dır, zavod, dəyişən istat yoxdur. Qiyməti 5600-ə. 5600, motoru nədir? Motor 011-dir, 5 karofka, diferində səsi yox, 8-8-mi. Xadavoy olan kimi, normal qəşək, maşında problem yoxdur. 5600 manatda təşrif olunur, yəqin razılaşma olacaq. Telefon nömrəsi qeyd edir. 050-391-9960. 050-391-9960. Adın? Adı Samir. Samir, harada baxmaq olar Samir? Bərdə rayonu. Bərdə halısına salam olsun, elə Bərdə maşın bazarından. Barter maraqlıdır hansısa maşını, yoxsa nağ satışlı? Bəli, maşın sahibindən məlumat aldıq, indi sizə çəkim göstərim bu maşını. Maşınımızın kosmetik işə ehtiyacı yoxdur. Belə, salon normal vəziyyətdə. Salonda oturacaqlarda cızıq sökük falan yoxdur. Belə, gələk arxa yükləri tərəfə, görək nə tərəfdir vəziyyət, baxın, belə vəziyyətdə, belə, hava çox soyuqdur, hədsiz dərəcədə hava soyuqdur, belə, və mühərrik yerdəki
bu vəziyyətdə. Maşınımız göründüyü vəziyyətdədir. Sizə də maraqlı gələrsə bu 06 maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsini zəng vurub maraqlana bilərsiniz. Bu maşın haqqı. Dəyərli YouTube izləyiciləri, sizlər üçün Bərdə Maşın Bazarında Opel Astra markalı avtomobilin çəkişini edəcəm. Amma çəkiş etməmişindən öncə maşın sahibindən məlumat alacaq, daha sonra çəkişə başlayacaq. Salam əleyküm, qardaş. Allah bazarın yetişsin, bəni nəzərdən qorusun. Məlumat alaq, zəhmət olmasa. Maşın ili 2006-dır, 1.3 turbo dizeldir. 11.6-ya deyirəm. Aha, 11.600 manata təklif edəmsən, razılaşma olacaq. Olacaq. Telefon nömrəni də qeyd elə. 051-690-37. Bir də maşının burasındadır, kosmetik işi. Aha, bir də burda. Burda. 2 dənə yerdə kosmetik 051-600 nömrəni bir də qeyd eləyək. 051. Aha. 690-37. 051-690-37 və maşın sahibi özü də qeyd elədi. İndi çəkib göstərəcəm iki yerində kosmetik işi var. Adınız necə oldu qardaş? Nadir. Nadir. Harda baxmaq olar? Nadir. Bərdədir. Bərdə şəhərində, Bərdə əhalisində. Salam. Nadir, Barter maraqlıdır yoxsa Naxçıvan? Barter Pajero IO 2 sıradır. Ha, X-Trail. X-Trail, hə. Ha, X-Trail, bir də Pajero IO markalı avtomobillə barter mümkündür. İndi çəkək göstərək. Bax, elə maşın sahibi dedi, bax göstərim. Burada yüngül kosmetik işi var, amma başqa çəkim göstərim. Bir də rəng kapotuna dəyib. Aha, bir dənə deyir, rəng kapotuna dəyib, qalan hər bir yeri, yəni bez detaldır və maşallah olsun, dəyərli qardaşımız. Uğurlar olsun, uğurlar olsun. Öpürəm, dəstəkləyirəm. Hə, Nəvai İskəndərli qardaşımız da ki, maşallah. O da mənim kimi. Qar, soyuq, şaxta bilmədən gəlir. Bərdə Maşın Bazarını hər həftə çəkir. Xatırladaq ki, Nəvai İskəndərli kanalına da abunə ola bilərsiniz. Mən özüm şəxsən Nəvai İskəndərli kanalının abunəçisiyəm və onun hər bir videolarını izləyirəm. Nəsə, maşınımızın 3 yeri. Baxın, belə vəziyyətdə və indi sürücü tərəfdən salona baxacaq. Burada hər 4 şüşənin avtomatik qalxıb enməyi, yan şüşələrin tənzimlənməyi və burada bizi 270 min 45 kilometr yürüş göstərdi ekranda. Mexanik sürətlər qurutusu, peçi ot kimidir, həqiqətən çox güclü vurur. Yəni, mexanik sürətlər qutusu 700 qorusdur, bir zadına 6 qabaq və çəkəcəyik mühərrik yerin. Ya Allah, bir dənə mühərrik yerin qaldıraq qardaş, mühərrik yerin qaldıraq. Maşın haqqında daha maraqlanan qardaşlarımız da var. Mühərrik yerdəki 1.3 turbo dizel, EKATEK motor. Belə. Bax, maşınımızı maşın sahibi məlumatların qeyd elədi. Sizə də maraqlı gələrsə bu Opel maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz elə bu Opel haqqında. Dəyərli hörmətli YouTube izləyiciləri, sizlər üçün Bərdə Maşın Bazarında qara rəngdə, özünüz bilirsiniz mən bu maşınlara qara bəbir deyirəm, VAZ-2107 markalı avtomobilin çəkişini edəcəm, amma ilk öncə maşın sahibindən məlumat alaq, daha sonra çəkişə başlayayım. Salam əleyküm qardaş. Alırsan. Allah bazarın yetirsin. Sağ ol, çox sağ ol. Məlumat alaq, zəhmət olmasa. İli 2010. Aha. Yəni Mostunda səsi var. Mostunda cüzi səsi var. Dəyişəni vurğu uğradı. Dəyişəni 2 qabaq krel dəyişir. Aha. Başqa qalan yeri zavod. Ha, 4 təzə təkər, periodok təzə yığılıb. Aha. Qiyməti nə demisiniz? 5500. 5500 sondur yoxsa? Ha, nömrə də üstə hədiyyə verəcəksiniz. Nömrəni də üstündə hədiyyə verəcəksiniz hətta. 5500-sə son qiymət. Nömrəni də yan dəfələrcə. Aha. Başa düşdüm. Telefon nömrəni qeyd eləyə zəhmət olmasa. 050-878-38-08. 050-878-38-08 adını da Turaldır. Tural, harada baxmaq olar maşına? Hansı rəqəmdə? Bərdədə. Barter maraqlıdır yoxsa naxt satışdır? Naxt satışdır. Bəli, əzizlər, Tural qardaşımızdan məlumat aldıq. Nömrəsi üstündə hədiyyə veriniz. 021 Gədəbəy nömrəsi. Gədəbəylilərə də buradan salam olsun. Maşınımızın 2 sağ qabaq kreli. 2 qabaq, üzr istəyirəm, kreli dəyişilib. Salon normal vəziyyətdədir. Oturacaqlarda cızıq, sökük falan nəzərə çarpmadı. Keçək sürücü tərəfdən maşınımızın
salonuna nəzər yetirəcəyik və həmçinin də ki mühərrik yerini qaldıracaq və arxa yük yerini pult sistemi aha pult sistemi aha aha başa düşdüm belə baxın belə vəziyyətdədir bunun arxa yük yeri və keçək mühərrik yerini bir dənə tural qaldıraq buradan zəhmət olmasa aha maşınımızın mühərrik yeri də ki belə vəziyyətdədir Niva bağlıdır Tural qardaşımız qeyd edir ya motor yığılıb belə deyək də Niva bağlı aha Niva bağlı qoyulub belə maşınımız gördüyünüz vəziyyətdədir yenə də deyirəm nömrəsi üstündə hədiyə olunur eləmi akumulyator da çəkim göstərim yenidir 10 gün olar qoyulduğu və maşın sahibi qeyd elədi bütün məlumatları sizə də maraqlı gələrsə Bu 07 maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqını da.